Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bazar ertəsi bildirib ki, Ukrayna qoşunları Rusiyanın Rostov-na-Donu vilayəti yaxınlığında konteynerlərdə saxlanılan 6000 ədəd Rusiya FPV dronunu məhv edib və Kursk vilayətində bir komanda məntəqəsinə zərbə endirib. Bu rəqəm son günlərdə həyata keçirilmiş zərbənin ilkin qiymətləndirilməsinə əsaslanır. Məlumatlara görə dron komponentləri saxlanılan bir neçə əlavə konteynerdə zədələnib, baş qərargah Telegram paylaşımında bildirib. Ukraynanın müdafiə qüvvələrinin bölmələri müvəqqəti işğal olunmuş ərazilərdə və Rusiya ərazisində düşmənin hərbi obyektlərinə atəş zərbələri endirməyə davam edir. 9 fevralda keçirilən ayrı bir əməliyyat zamanı Ukrayna qoşunları Rusiyanın sərhədyanı Kursk vilayətində Sudzha şəhəri yaxınlığında Rusiya ordusunun komanda məntəqəsini vurub. Baş qərargah komanda infrastrukturasının birbaşa hədəf alındığını təsdiqləyib, lakin itkilərlə bağlı rəqəmlər açıqlanmayıb. Müvəqqəti olaraq Rusiya tərəfindən işğal edilmiş Ukrayna ərazilərində də əlavə zərər qeydə alınıb. Xerson vilayətinin cənubunda Novoaleksivka yaşayış məntəqəsi yaxınlığında Ukrayna qüvvələri Rusiya ordusuna məxsus sursat anbarını vuraraq məhv edib. İtkilərin miqyası hələ də qiymətləndirilir. Ukrayna hərbçiləri bildiriblər ki, bu əməliyyatlar həm işğal olunmuş Ukrayna ərazilərində, həm də Rusiya Federasiyası daxilində Rusiyanın logistika və komanda imkanlarını zəiflətməyə yönəlmiş davamlı strategiyanın bir hissəsidir. Bundan əvvəl Ukrayna Rusiya hərbi infrastrukturuna qarşı bir sıra zərbələr endirdiyini açıqlamışdı. Bunlara işğal olunmuş Zaporojye vilayətində logistika mərkəzi, Donetsk vilayətində pilotsuz uçuş aparatı idarə etmə obyekti, həmçinin Rusiya Federasiyasının Həştərxan vilayətində yerləşən Kapustin Yar raket təminat məntəqəsi daxildir. Həmin obyekt 2024-cü ildən etibarən Ukrayna şəhərlərinə qarşı Oreşnik ballistik raketlərinin buraxılması üçün istifadə olunurdu. Rusiya Baş Qərargahının Baş Kəşfiyyat İdarəsi rəhbərinin birinci müavini, hərbçilər arasında Stepanıç ləqəbi ilə tanınan general-leytenant Vladimir Alekseyevə qarşı sui-qəsd cəhdi təkcə hərbi müxbirlər hərəkatının üzvlərini deyil, həm də politoloqları və jurnalistləri hiddətləndirib. Məsələn, Heyase Universitetinin professoru Marat Başirov hücumun yüksək peşəkarlıqla hazırlandığını qeyd edir. Bu, peşəkar şəkildə hazırlanmış sui-qəsd idi. Hara atəş açılacağını və necə qaçılacağını bilirdilər. Bu, Ukraynada hazırlanmış bir qatildir, deyə Başirov hesab edir. Onun fikrini hərbi könüllü və publisist Aleksey Civov da bölüşür. Civovun fikrincə atıcı tutulduqdan sonra ibrət olsun deyə edam edilməlidir. Belə çıxır ki, Rus zabitləri Baxmutda Moskvadan daha təhlükəsizdir. Atıcı tapılan kimi onun ətini yavaş-yavaş, nəvazişlə, parça-parça kəsmək lazımdır. Ta ki, yalnız kötük qalsın, deyə Civov yazır. O əlavə edir ki, Rusiya Baş Qərargahının Baş Kəşfiyyat İdarəsinin rəhbərinin birinci müavininə qarşı sui-qəsd fonunda Ukrayna ilə danışıqların pozulmasından danışmaq yersizdir. Uşaqlar, Alekseyevə qarşı sui-qəsdə görə danışıqların pozulmasından yazanlar kimlərdir? Heç utanmırsınız? Sizdə heç qürur, ləyaqət qalıbmı? Özünüzü biabır etməyin, deyə Civov çağırış edir. Qeyd edək ki, Kivlərin məlumatına görə general-leytenant Alekseyev hazırda reanimasiyada kritik vəziyyətdədir. Həkimlər onun həyatı uğrunda mübarizə aparırlar. Kreml tələsik şəkildə Rusiya Silahlı Qüvvələri Baş Qərargahının Baş İdarəsinin rəis müavini vəzifəsində çalışmış general Vladimir Alekseyevə qarşı sui-qəsd cəhdində Ukraynanı günahlandırıb. Lakin bu versiya olduqca şübhəlidir. Bu barədə The Post yazır. Xatırladaq ki, Alekseyev Moskva mənzilinin yaxınlığında güllələnib. Rusiya mediasının məlumatına görə generalın vəziyyəti ağırdır. Atıcı isə qaçmağa müvəffəq olub. Kreml demək olar ki, dərhal Ukraynanı ittiham edərək, bu hadisəni yüksək rütbəli Rus hərbçilərinə qarşı sui-qəsdlər silsiləsinin davamı adlandırıb. Lakin heç bir sübut təqdim olunmayıb və Rusiyanın özündə belə mümkün daxili motivlərlə bağlı versiyalar yayılmağa başlayıb. Qərbdə də şübhələr mövcuddur. Hazırki və keçmiş kəşfiyyat rəsmiləri Moskvanın rəsmi mövqeyi ilə üst-üstə düşməyən bir sıra məqamlara diqqət çəkiblər.
Sui-qəsd cəhdi Ukrayna, ABŞ və Rusiya arasında Əbu-Dabidə aparılan danışıqların başa çatmasından bir gün sonra baş verib. Bu danışıqlar heç bir ciddi nəticə verməyib, çünki Rusiya Kiyevdən ərazi güzəştlərində israr etməyə davam edib. Danışıqlarda Rusiya nümayəndə heyətinə Rusiya Baş Qərargahının Baş Kəşfiyyat İdarəsinin rəhbəri, Alekseyevin birbaşa rəhbəri olan Admiral Igor Kostyukov başçılıq edib. Moskva iddia edir ki, Kiyev Alekseyevin öldürülməsi ilə danışıqlar prosesini pozmağa çalışıb. Bu iddianı şəxsən Rusiya Xarici İşlər Naziri Sergey Lavrov səsləndirib. Lakin o da heç bir sübut təqdim edə bilməyib. Qərb kəşfiyyatının hazırki və keçmiş nümayəndələri bu versiyanı inandırıcı saymayıblar. Onların fikrincə Kiyev sülh danışıqları zamanı ABŞ-ın qəzəbinə tuş gəlmək riskinə getməzdi. Ukrayna kəşfiyyat xidmətləri əvvəllər də oxşar əməliyyatlar həyata keçirib, amma bunu indi etmək dəlilik olardı, deyə ABŞ-ın keçmiş yüksək vəzifəli kəşfiyyat rəsmilərindən biri bildirib. Bu fikri jurnalistlərə müsahibə verən keçmiş Ukraynalı kəşfiyyat əməkdaşı da təsdiqləyib. Rusiyanın bu sui-qəsddə mümkün iştirakı ilə bağlı suala cavab verərkən o deyib, biz axmaq deyilik. Bu mənbə Alekseyevə qarşı sui-qəsd cəhdinin daxili çəkişmələrin nəticəsi olduğunu düşünür. Məsələn, general 2023-cü ildə Wagner PMC-nin qiyamını dəstəkləyib və bununla da diktator Vladimir Putinin hakimiyyətini risk altına atıb. Ola bilsin ki, bu ona bağışlanmayıb. Bəzi rus şərhçilər də danışıqların pozulması versiyasına şübhə ilə yanaşıblar. Populyar Z kanallardan biri yazıb, gəlin dürüst olaq, danışıqlar onsuz da heç bir real nəticə vermir, pozulacaq bir şey yoxdur. Qərbli analitiklər də qeyd ediblər ki, Alekseyevin Rusiya Baş Qərargahının Baş Kəşfiyyat İdarəsindəki fəaliyyəti bir sıra səs-küylü əməliyyatlarla üst-üstə düşür. Bunlara 2016-cı ildə Demokratik Milli Komitəyə kiberhücum, İngiltərənin Salisbury şəhərində Sergey Skripalın zəhərlənməsi və Rusiya hərbi kəşfiyyatının Suriyadakı fəaliyyətləri daxildir. Bu fonda tələsik şəkildə Ukraynanı ittiham etməkdənsə daxili çəkişmələr versiyası bir çox müşahidəçilərə daha inandırıcı görünür.